Bilirsiniz əzizim, həqiqətən də bu torpaq müqəddəs torpaqdır. Ola bilsin biz 10 dəfə, 100 dəfə televizorda görmüşük bu kadrları. Ancaq gəlib burada bu torpağa qədəm qoymaq, öz gözümlə bunları görmək, burada bu hissləri keçirmək. Şəxsən məni bugün bütün günü düşündürən 3 fikir olub. Birincisi, mən bu vəhşətləri görəndə birinci ağlıma fikir gəldi ki, bəs necə oldu ki, biz imkan verdik düşmana, bizim torpaqlarımızın başına boyun açsın. Biz o səhvlərimizi heç unutmalı deyirik. O tarixdən dərs götürməliyik. Biz nəyi biz eləmədik 90-cı illərin əvvəllərində? Harada səhvlərə yol verdik? Yəqin bizim dövlətimiz artıq bu səhvlərdən nəticə çıxardıb ki, biz yeni bir ordu formalaşdırdıq, güclü dövlət yaratdıq və 2-ci Qarabağ savaşında düşmənin onurğa sütununu sındırdıq və onlar hər bir cinayətlərinə görə cavab verməli oldular. Ancaq o səhvləri biz cəmiyyət olaraq daimi yadda saxlamalıyıq. Bir daha belə hal təkrarlanmalı deyil. Bir daha Azərbaycan torpaqları işğal altına düşməli deyillər. Ona görə də biz bax bu məsələ ətrafında daimi yeni nəsillərdə biz də həmişə bu haqda düşünməliyik ki, bir daha o səhvlərə yol verməyək və belə hallar bir də təkrar olmasın. İkinci məni düşündürən məsələ, bu bizim qələbəmizlə bağlıdır. Necə oldu ki, biz son 200 ildə ilk dəfə olaraq torpaqlarımızı itirmədik, torpaqlarımızı qaytarmağa başladıq. Ona görə ki, 200 ilin tarixçəsindən baxsaq, biz hər dəfə torpaqlarımızı itirirdik. Bu Çar Rusiyası da bura gələndə, Çar Rusiyası dağılanda da, SSR də dağılanda, həmişə belə geopolitik sarsıntılarda biz torpaq risklərinə məruz qalırdıq. İndi isə biz qalib gəldik, qalib millətik. Bütün dünya bizim qələbəmiz haqqında danışır, onları öyrənirlər. Hərbi məktəblərdə, diplomatlar bu vaxta müzakirələr aparır və biz fəxr eləməliyik və bu qələbəmizin də yaratdığı o fenomeni, onun o köklərini biz həmişə öyrənməliyik və bunu da inki nəsildə, gələcək nəsildə bu vaxta daimi düşünməlidir. Bu birinci, ikinci suallar bir-birilərin bağlıdır. Necə eləyək ki, bir daha belə bir fəlakət bizim torpağımıza gəlməsin və biz həmişə qarşımıza belə bir düşman çıxanda həmişə qalib gəlməliyik. Və nəhayət, üçüncü məsələ məni çox düşündürür bu səfər zamanı. İndi bu haqda hamı danışır, prezident də deyir ki, biz bizim ərazimizdə yaşayan erməni millətin nümayəndələrinə, bizim vətəndaşlarımıza bütün şərait yaradacaq, hər bir onların hüquqları qorunacaq. Cəmiyyət də bu haqda düşünür, müxtəlif fikirlər var. Bir gün gəlib Ağdamda bu Qafqazın xerasiyamasını görəndə mən bir daha bu haqda düşündüm və bir şeyi başa düşdüm. Bilirsiniz, dövlətin maraqları var. Biz də dövlətin vətəndaşıyıq. Dövlətin maraqlarını müdafiə eləmək bizim borcumuzdur. Əgər Azərbaycan dövləti hesab edir ki, biz tolerantlıq nümayiş etdirik və bizim ərazimizdə yaşayan hər bir millətdə, o cümlədən erməni millətinə də burada onların hüquqlarını təmin etməliyiksə, deməli biz bir vətəndaş kimi də bunu qəbul etməliyik. Amma bunu qəbul edərkən, burada iki yanaşmanı mən görürəm cəmiyyətdə. Bəziləri çox rahat deyirlər ki, biz barışa bilərik yollarla və bir də yaşaya bilərik. Bəziləri deyirlər ki, biz onları bağışlaya bilərik, ancaq heç nəyi unutmayacaq. Şəxsən mən isə bilirəm ki, biz nə unuda bilərik, nə bağışlaya bilərik. Biz dövlətimiz naminə dözə bilərik. Dözə bilərik ki, bu torpaqda həmin millət də gələcəkdə yaşaya bilər.